İnvestlar şirkəti sizi salamlayır. Ötən həftə Amerika'da artımla açıqlanan inflyasiya göstəricilərindən sonra Federal Ehtiyatlar Sisteminin noyabr toplantısında UÇOT dərəcələrinin növbəti təfə 0,75% artıracağı ehtimallarının daha da qüvvətlənməsi fonunda dollar indeksi yenidən 113 bəndərlərinə yüksəldi. Proqnozlara əsasən, dollar indeksindəki yüksəliş davam edərsə, avro-dollar məzənnəsi 95 bəndərlərinə kimi ucudaşa bilər. Bu həftə çərşənbə günü İngiltərədə açıqlanacaq inflyasiya göstəriciləri funt-dollar məzənnəsində növbəti tendensiyanın gedişatında həlledici rol oynaya bilər. Cütlük üzərindəki təzyiqlər artmaqda davam edərsə, funt-dollar məzənnəsi 1,80 $ kimi ucudaşa bilər. Türkiyə Cumhuriyyəti Mərkəzi Bankının bu həftənin cümə axşamı keçiriləcək toplantısında faiz dərəcələrini 100 baza bəndi endirəcəyi gözlənilir. Faiz endirimi reallaşarsa, dollar Türk lirəsi məzənnəsi 19,00 hədlərinə kimi bağlaşa bilər. Amerikada yüksək açıqlanan inflyasiya göstəricilərindən sonra kəskin uzlaşan qızıl hazırda 1643 dollar hədlərində ticaret edilir. Əgər 1638 dollar hədinin altına düşərsə, qiymətli metalın bir unsiya üzrə qiyməti yenidən 1620 dollara kimi uzlaşa bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. İnvestaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.